Azərbaycanın İranla sərhədində yerləşən Cənub Ərazi Başgömrük İdarəsinin Biləssuvar Gömrük postunda 35 metr hündürlüyündə yeni bayraq dirəyi quraşdırılıb və dekabrın 24-də üç rəngli bayrağımız uçadılıb. Dövlət bayrağımız posta xidmət ediyən Dövlət Gömrük Komitəsi və Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının iştiraki ilə keçirilən rəsmi mərasimlə havaya qaldırılaraq dalğalandırılıb və Azərbaycanın dövlət himni səsləndirilib. Eyni zamanda Biləssuvar Gömrük postu ərazisində dövlət atributlarının əks olunduğu məlumat lövhəsi də yenilənib.